Biləsuvarda pambıq sahələrinin suvarılması ilə bağlı problemlər var. Pambıq və pambıq məhsulları istehsalı və satış ilə məşğul olan MKT rəsmiləri suvarılmadakı çətinliyi Araz çayında yaranan su qıtlığı ilə əlaqələndirirlər. MKT Biləsuvar filialının direktoru Qulam Hüseyn Əliyev deyir ki, Biləsuvarın əkin sahələrinin əsas su mənbəyi Araz çayından götürülən su hesabına ödənildiyindən, qozaların var gətirdiyi vaxtda çayda su qıtlığının olması məhsuldarlığa ciddi təsir göstərir. Bu isə ilk növbədə sentinerin aşağı düşməsinə səbəb olur. Biləsuvar rayonunda platina deyirik biz ona, su anbarı. O, sovet dövründə ondan istifadə olunurdu. Demək olar ki, Biləsuvarın bəlkə də mən deyərdim ki, bir 30-40%-ə yaxın ərazisini həmin o platinada yığılan su ilə suvarılırdı əkin sahələrini. Bugün həmin demək ki, o su anbarından istifadə edə bilmirik. Bu il Biləsuvarda 11.350 hektar ərazidə pambıq əkilib. Sahələrdən 22.442 ton ağ qızıl yığılıb. Qulam Hüseyn Əliyev hədəfləri də açıqlayır. 13 min ton xam pambıq biz qəbul etmişik. Sahələrimizdə hələ də məhsul var. Pambığın son qozasına qədər yığıb təhvil verəcək. 20-25 sentineri qane etmir. 2018-ci il üçün bizim demək qarşıda qoyduğumuz məqsədlərdən biri də az hektardan yüksək məhsul götürməkdir. İnşallah biz ona nail olacağıq. 2017-ci ildə 1300 mülkiyyətçi ilə 6650 hektar ərazidə çiğid əkininin aparılması üçün müqavilə imzalanıb. Bütün mərhələlərdə aqrotexniki qulluq üçün fermerlərə lazım olan texnikalar, dərman preparatları və gübrələr verilib. Aytən Sakitqızı, Elşən Fəzullayev, Zahid Aydınoğlu, Biləsuvar.